Місто Буча, 3 березня 22-го року. Піднімаємо український прапор над містом. Kiyev vilayətinin Buça şəhəri Ukraynalı hərbçilər öz bayraqlarını qaldırır. Artıq şəhərin enerji ilə təminatı da bərpa olunub. Prezident aparatı rəhbərinin müşaviri Aleksey Aristoviç isə təkcə dünən qarşı tərəfin 3000-dən çox itkisinin olduğunu açıqlayıb. Müdafiə Nazirliyi isə Rusiyaya məxsus hərbi təyyarənin vurulduğunu bildirib. Səhər saatlarında neft bazasında yanğına şahidlik edən Çernigovda isə bu dəfə mülki infrastrukturun atəşə tutulduğu açıqlanıb. Paytaxtdakı son vəziyyətlə bağlı isə şəhərin meri məlumat verir. Şəhərdə vəziyyət çətin olsa da nəzarət altındadır. Gecə saatlarında paytaxtda bir neçə partlayış baş verib. Bu düşmənin raketlərini vuran silahlı qüvvələrin hava hücumundan müdafiə sistemlərinin səsi idi. Şükürlər olsun ki, dağıntı və qurban yoxdur. Dəmiryol vağzalının yaxınlığındakı istilik xətləri bu gün bərpa olunacaq. Şəhər administrasiyası Kiyevin mühüm infrastrukturunun fəaliyyətini təmin etməkdə davam edir. Rusiya Müdafiə Nazirliyindən də məlumatlar yenilənməyə davam edir. Belə ki, Rusiya tərəfinə keçmək istəyən çinlilər atəşə tutulub, onlardan ikisi ağır yaralanıb. Ukrayna tərəfi Hindistan, Çin və Vyetnamdan olan 6000-dən çox vətəndaşın Xarkovdan çıxarılmasına imkan vermir. Bir neçə şəhərdə humanitar fəlakət baş verir. Əməliyyat zamanı ümumilikdə 1612 hədəf vurulub. O cümlədən Ukrayna Silahlı Qüvvələrinin 62 komanda məntəqəsi və rabitə mərkəzi, 39 S-300, Buk-M1 və ASA Zenit raket kompleksləri, 52 radar stansiyası, həmçinin yerdə 49, havada isə 13 təyyarə məhv edilib. Açıqlamalardan da göründüyü kimi hələlik tərəflər kompromisə getməkdən uzaqdırlar və müharibə davam edir. Fidan Şakirqızı, İTV Xəbər.